Salam, hər vaxtınız xeyir olsun. Bugün sizinlə valideyn, ata, ana, ata olmaq, ana olmaq, bu şərəfli missiyalar haqqında öz fikirlərimi bölüşmək istəyirəm. Əgər biz Allahın müqəddəs kitabı olan Qurana nəzər salsaq, Allah Təala Quranda buyurur ki, valideyn haqqı Tanrı haqqına bərabərdir. Valideynə qarşı üsyankar olmaq Allaha üsyan qaldırmaq deməkdir. Və elə dünyanın ən kamil həqiqətlər toplusu olan Qurandan başladığımız bu fikrə əsaslansa, valideyn olmağın, valideynliyin necə böyük, müqəddəs bir dəyər olduğunu anlaya bilərik. Valideynlər o kəslərdir ki, onlar bizim dünyaya gəlməyimizə, dünyada bizim həyat yolumuzda, inkişafımızda hər an bizə dəstək olan, bizə kömək olan, bizim hər əzab-əziyyətimizə qatlaşan, həyat yollarımızda irəliləməmizdə bizə yaxından kömək edən, öz canlarından keçib, öz canını bizim yolumuzda qoyan təsəvvür edilməz dərəcədə fədakar şəxsiyyətlər, müqəddəs varlıqlardır. Bu ata-ana ki, vasitə olmuş, Rəhman sənin üçün himayə qılmış. Anan baş tacındır, canındır sənin. Anaya ehtiram, imandır yəqin. Haqqı tanımağın mütləq şərti var. Atandır dünyada sənə hökmdar. Siz bayaq da qeyd elədiyim kimi valideyn olmaq yanan bir şam olmaq deməkdir. Valideyn olmaq özünü əridib yeni bir insana can vermək deməkdir. Valideyn olmaq məsuliyyət deməkdir, şərəf deməkdir, müqəddəslik deməkdir. Hər kəs kimi təbii ki, məni də boya başa yetirən valideynlərim var. Mən Azərbaycanın səfalı cuşələrindən biri olan Ucqar Yardımlı rayonundanam və hazırda valideynlərim də həmin Ucqar rayondadırlar. Və mən ziyalı, zəhmətkeş ailəsində dünyaya gəlmişəm. Bu kiçik videoda, yəni bu danışığın əsas məqsədi öz valideynlərimə olan ehtiramı bildirmək, məni boya başa gətirdiklərinə görə dünyanın bu qarışıq vaxtı, böyük əzablarla, əziyyətlərlə, məni və o cümlədən də digər övladlarına, mənim qardaşımı, bacıma bizi tərbiyə elədiklərinə görə onlara təşəkkür eləməkdir. Ata, ana, siz mənim baş tacımsınız. Siz bizim dünyamıza doğmuş günəşsiniz. Allah sizi qorusun. Allah bizə sizin qədrinizi bilməyi nəsib eləsin, nə yaxşı varsınız. Demək istəyirəm ki, bizə həyat verdiniz, ey ata-ana. Kim sizdən mehriban olar dünyada? Mən balaca bir, necə deyim, öz fikirlərimi kağız üzərinə köçürmüşəm. Və bu çıxışın sonunda demək istəyirəm ki, ata-ana, sözüm olurkən tamam, bu təyin də söylədi fikir dünya. Səmaların o üç rəngli qartalı kimliyimiz Azərbaycan bayrağı. Təyinidir bizim salih ailənin. Mavi ata, yaşıl da anam sənin. Qırmızı da sizlərin vəhdətindən var olduq biz ilahi sənətindən. O ay ulduz sizin parlaq bəhrəniz. Gözümüzdən əskilməsin çöhrəniz. Çox sağ olun.